Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Hollywood ulduzu Jessica Walter dünyasını dəyişib. İlk az axşam aza istinadən bildirir ki, aktrisa hazırda yaşadığı evində vəfat edib. Bu haqda Jessica'nın kızı Brooke Bowman məlumat verib. O, anasının yuxuda olarkən dünyasını dəyişdiyini bildirib və bunları əlavə edib. Böyük qəm və kədər hissi ilə anamın vəfat etdiyini bildirirəm. 60 il müxtəlif filmlərdə və seriallarda çəkilmək onun üçün iş deyil, zövq idi. Onun var dövləti sadəcə çəkildiyi ekran işləridir. Bir çox insan onu həmişə canlandırdığı obrazlarla xatırlayacaq. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlediğiniz için minnettarım.